Prokurorluq işçiləri qan köçürülməsinə ehtiyac duyan vətəndaşlarımıza dəstək vermək, onlar üçün tədarük edilən qan ehtiyatını artırmaq məqsədilə Baş Prokurorluq və hərbi prokurorluqda keçirilən könüllü qan vermə aksiyasına iştirak ediblər. Milli Hematologiya və Transfuziyologiya Mərkəzinin qan bankının birgə təşkilatçılığı ilə xüsusi karantin rejimi qaydalarına riayət edilərək reallaşdırılan aksiyada könüllü prokurorluq əməkdaşları qana ehtiyac duyan vətəndaşlarımızın köməyinə çatmaq üçün həvəslə iştirak ediblər. Daha sonra isə Baş Prokurorluq yanında korrupsiyaya qarşı mübarizə baş edilmə tərəsi, Bakı Şəhər Prokurorluğu və Tabey Rayon Prokurorluqlarında da keçirilməsi planlaşdırılan bu xeyri aksiyanın əsas məqsədi respublikada qırmızı mərkəzində qeydiyyatı alınmış və qan keçirilməsinə ehtiyac duyan vətəndaşlarımıza dəstək olmaqdır.